Bugün Tofiq Yaqublunun üzərindəki bu saxta məhkəmə prosesi davam elədi. Bugün əhəmiyyətli hadisələr baş verdi. Əvvəla Tofiq bəyin həyat yoldaşı Maya xanım şahid kimi ifadə verdi və polislərin kütləvi şəkildə evə doluşduqlarını, pulu onların yataq otağında döşəyin altına qoyduqlarını təsdiq elədi. Onlarla adam doluşub bir nəfərin yaşadığı evə, Maya xanımı qaldırıblar ikinci mərtəbədəki otaqlara baxmaq adı altında, özləri doluşublar otaqlara və döşəyin altına qoyduq, pulu qoyandan sonra deyiblər, indi düşək aşağıya baxmağa. Yuxarıya qaldırıblar, yuxarıdakı otaqlara baxmadan, düşüblər aşağı və döşəyin altından qoyduqları pulu çıxardıblar. Maya xanım da protokolu imzalamayıb ki, bu sizin qoyduğunuz pullardır, bu bizim pullarımız deyil. Amma protokolu saxtalaşdırıblar ki, cüya Maya xanım deyib ki, o pullar bizim öz pullarımızdır və s. Yəni, saxtakarlığı Maya xanım birincisi tamamilə ifşə elədi. İkinci, digər şahid də bugünkü prosesi ifşə elədi. Tofiq bəyin dostu onunla bir yerdə bütün o proseslərdə olan, xüsusilə də həmin gün axı Milli Şura iclası günü olur. Həmin o Milli Şura iclası günündə Tofiq bəyi evindən iclasa qədər, iclasdan təzədən evinə qədər müşahidə eləmiş Şənan bəy şahid kimi ifadə verdi və həmin saatlarda Tofiq bəyin Milli Şura iclasında olduğunu təsdiq elədi. Əslində, mən sizə bir şey deyim. Mən də, Cəmil müəllim də, Milli Şuranın hər bir üzvü deməli, o prosesi təsdiq eləyə bilər. Vidadi müəllim də, digər Milli Şuranın üzvləri də təsdiq eləyə bilər. Amma biz prosesin əvvəlindən Cəmil müəllimlə birlikdə prosesdə iştirak eləyirik deyə biz o şahid ola bilmirik. Amma bütün Milli Şura şahiddir ki, Tofiq bəyə bu cinayəti düzüb qoşduqları gündə, saatda Tofiq bəy bizi ilə bir yerdə olub. Cüya Tofiq bəyə o cinayətkar pulun verildiyi saatlarda Tofiq bəy bax bizi ilə bir yerdə iclasda olub. Bu qədər, biraz da burada biraz şans məsələsidir bəlkə. Onsuz da heç kim inanmaz Tofiq bəyə qarşı belə bir cinayətdə iştirak eləməsinə. Amma bu bir xüsusi olaraq şans gətirib ki, bizim hamımızın yanında olub Tofiq bəy həmin günü, həmin saatlarda. Amma indi onun cinayət düzüb qoşublar ona qarşı cüya bizi ilə Milli Şurada olduğu saatlarda bu zabratda kimsə buna cinayət vasitəsi olan pul verib. Tamamilə ifşa olundu bu proses şahid ifadəsi ilə. Ümumiyyətlə, əziz həmvətənlər, bu prosesdə bir cümlə də həqiqət tapmaq mümkün deyil. Bu nəinki saxtadır? Bu cinayət işinin düzülüb qoşulması özü bir cinayətdir. Bax, senari əsasında bu cinayəti hazırlayıblar öncədən. Maya xanım da təsdiq elədi. Tofiq bəy də təsdiq elədi, biz də təsdiq eləyirik. Tofiq bəy günlər öncə, hətta bir neçə həftə idi ki, artıq həbs olunacağını bilirdi. Bax, bizi ilə danışıb bu barədə. Evdə ailəsi ilə danışıb bu barədə. Amma o saxta cinayət işini də yazıblar ki, cüya bir gün öncə həmin o dırnaq arası zərər çəkmişlər, nə bilim o cinayət iştirakçıları cəmi bir gün öncə cüya polisə şikayət eləyiblər və bunlar da gedib əməliyyat keçirib Tofiq bəyi tutublar. Amma Tofiq bəyə qarşı əməliyyat həftələr idi gedirdi. Və evlərinin qarşısına bir neçə, deməli, gözətçi məntəqələri vurmuşdular. Orada onu izləyirdilər. Maşınla gəlib gedəndə onu izləyirdilər. Və Tofiq bəy bizi ilə danışmışdı bunu ki, məni yenidən həbs edəcəklər. Haradan bilirsən Tofiq bəy? Evin ətrafında 3-4 yerdə məni müşahidə edirlər. Maşınla məni gəlib gedəndə müşahidə edirlər, izləyirlər məni. Mən hiss eləyirəm ki, mən həbsə gedirəm. Bunu bizə deyib Tofiq bəy. Yəni bu iş Tofiq bəyə qarşı bir cinayət olaraq quraşdırılıb. Və əlbəttə ki, çox təəssüf edici haldır ki, bax belə saxta üsulla Tofiq Yaqublu kimi fədakar bir insanı, bir Qarabağ qəhrəmanını 10 aydır artıq, bax bu qaydada uzada-uzada bu saxta prosesi aparırlar. Bu gündə 1 saat proses çəkib, bizi deməli 2 həftə oturub gözləyirik, yaxşı bizim üçün bir şey deyil. Axı Tofiq bəy məhbəsdədir. Bəlkə bunların öz qanunu ilə deyirəm də, biz dəqiq bilirik bunu ki, Tofiq bəy heç bir cinayət törətməyib. Amma tutaq ki, bəlkə bu hökumət, bu hakim sonunda qərar verəcək ki, bu adam günahsızdır. Niyə 10 ayda onu saxlamsan orada? Nə boyda cinayət işidir ki o? Neçə aydır bu məhkəmə prosesi gedir? Bugün niyə 1 saat olmalıdır? Niyə digər şahidlər dindirilməməlidir? Və niyə qeyri-müəyyən müddətə təxirə salınmalıdır? Çünki, aydın məsələdir, bu siyasi prosesdir. Bütün dünya bu barədə danışır. COP29 ərəfəsi bu prosesi hökmə bağlamaq istəmirlər. Çünki ittiham hökmü çıxarmağa hazırlaşırlar, biləsiniz. İttiham hökmü çıxarmağa hazırlaşırlar və bunu COP29 ərəfəsi bu hökmü çıxarmaq istəmirlər. Onsuz da bütün dünya Azərbaycandakı repressiyalardan danışır, yazır. Görürsünüz ki,
Dünya media nəhəngləri Azərbaycandakı repressiyalardan hamısı bəhs edir, məqalələr verir və indi öz aləmlərində güya indi bunlar belə ağıllı çıxıblar. Prosesi uzadırlar ki, məhkəmə hökmü olmasın. Güya məhkəmə hökmü olmayanda repressiyanı bütün dünya görmür. Baxın, millətə iki qat zülm eləyirlər. Bir tərəfdən Tofiq Yaqublu kimi cəsur, fədakar, mübariz insanlara şərliyib divan tuturlar. O biri tərəfdən məhz siyasi repressiyalara görə, məhz 300-dən artıq ölkədə siyasi məhbus olduğuna görə bütün dünyada Azərbaycan rüsvay olur. Azərbaycanın haqqında bilirsiniz nələr yazırlar. Bugün bütün dünya mediasında Azərbaycan nəinki neftlə bağlı, heç Qarabağla bağlı bu qədər tanınmamışdır ki, bugün siyasi məhbuslarla bağlı tanınırıq. Dünyanın elə bir ölkəsi yoxdur ki, onun mediasında Azərbaycandakı siyasi məhbuslarla bağlı məqalələr getməsin. Balaca 10 milyonluq ölkədə 300 nəfərdən artıq siyasi məhbus, həm də hamımız şahidik ki, necə həyasızcasına adamları şərləyirlər. Birbaşa cinayəti özləri düzüb qoşurlar. Senari yazırlar, senariyə uyğun aktyor tapırlar. Həmin rolu oynayacaq, həmin zərər çəkmiş rolunu, həmin cinayət ortağı rolunu, bütün bunların hamısını öncədən şahid rolunu, öncədən senariləşdirirlər, cinayət düzüb qoşurlar. Və bütün bunun hamısı nəinki Azərbaycan xalqının, dünyanın gözü qarşısında baş verir və bütün ölkəni rəzil edirlər. Biz dünyanın gündəminə belə gəlməli deyildik. 106 il bundan qabaq cümhuriyyət qurmuş Rəsulzadə yurdu dünyanın gündəminə repressiyalarla, siyasi məhbuslarla gəlməli deyildi. Yazıq olur millətimizə. Millətimizə haqsızlıq edirlər. Ona görə də hamımız birlikdə, bütün millət olaraq prosesi nəzarətdə saxlamalıyıq. Tofiq Yaqubluya və bütün siyasi məhbuslara hər zaman dəstək olmalıyıq. Mən prosesə gələn və prosesi sosial şəbəkələr üzərindən izləyən və siz jurnalistlər ki, işıqlandırırsınız, hamıya təşəkkür edirəm. Heç olmasa Tofiq Yaqubluya bu mənəvi siyasi dəstəyimiz daimi və gedərək artan xətlə getməlidir. Sağ olun.